Qazax Dövlət Sosial-İqtisadi Kollecinin rektor əvəzi Vüqar Eyyubov təhsil sahəsində peşəkarlığı, məsuliyyətli idarəetmə bacarığı və yüksək təşkilatçılıq qabiliyyəti ilə seçilən rəhbər şəxslərdəndir. O, kollecin fəaliyyətində rəhbərlik etdiyi müddətdə tədrisin keyfiyyətinin yüksəldilməsi, maddi-texniki bazanın möhkəmləndirilməsi və müasir təhsil standartlarının tətbiqi sayəsində mühüm addımlar atmışdır. Vüqar Eyyubovun rəhbərliyi altında kollecdə sağlam mənəvi-psixoloji mühit formalaşdırılmış, müəllim və tələbələrə daim diqqət və qayğı göstərilmişdir. O, gənclərin savadlı, bilikli və vətənpərvər ruhda yetişməsini əsas prioritet hesab edərək təhsil prosesində innovativ yanaşmaların tətbiqinə xüsusi önəm verir. Rektor əvəzi Vüqar Eyyubov eyni zamanda kollektivi bir məqsəd ətrafında birləşdirən, ədalətli və prinsipal mövqeyi ilə seçilən rəhbərdir. Onun təşəbbüskarlığı və fədakar fəaliyyəti nəticəsində Qazax Dövlət Sosial-İqtisadi Kolleci regionun nüfuzlu təhsil ocaqlarından birinə çevrilməkdədir. Belə savadlı, işgüzar və məsuliyyətli rəhbər kadrın fəaliyyəti təqdirə layiqdir və təhsilimizin inkişafına mühüm töhfə verir. Vüqar Eyyubov Ulu Öndər Heydər Əliyevin siyasi kursuna daim sadiqdir. Heç bir təmənna güdmədən, tutduğu vəzifədən asılı olmayaraq, vəzifədə olub-olmamasından asılı olmayaraq, Prezident İlham Əliyevə, dövlətçiliyimizə sabit, stabil, sadiq adamdır. Heç bir qüvvə onu heç vaxt əqidəsindən döndərə bilməz. Biz də bu çətin və şərəfli işini böyük ləyaqət və vicdan hissi ilə icra etdiyi üçün Vüqar Eyyubova təşəkkür edir. Ona gələcək işlərində uğur və müvəffəqiyyətlər, həmçinin yeni nailiyyətlər arzu edirik. Hər daim var olasınız, əziz Vüqar müəllim.